Daha bir məşhurun övladı ATV magazində. Mən Fidan Hacıyeva və balaca oğlum Charlie ATV magazində. İllərlə övladlarını kameralardan gizlətməyə çalışan xalq artisti Fidan Hacıyeva kiçik övladı Charlie Emin'lə əyləncə məkanlarından birində görüntülədik. Sənətdən baş ayırıb övladı ilə əylənməyə üst tutan xalq artistindən elə ilk öncə övladlarını xəbər alırıq. Hayalə, ingilis adı Georgina, bir də David, Davud, bir də bu, Charlie, Emin, Charlie. Onlar böyüdür, hə, onlar artıq öz, necə deyim sizə, dərsləri, öz oyuncaqları, öz dünyaları. Bəs görəsən, məşhur övladlarının içində ən çox hansına qayğı göstərir? Bizim bu balacadır, çox şirindir də, ancaq ki, yox, təbii ki, fərqim yoxdur. Yəni, bu lafla, məsələn, hamısını cəlb eləyir ki, ona görə ki, diqqət çox tələb eləyir. O, birisilər artıq kompüterdir, dərslərdir, öz, necə deyim, artıq böyüyüblər. Yarı ingilis, yarı azərbaycanlı olan bu körpə görəsən daha çox ingilislərə bənziyir, yoxsa elə özümüzə? Sarışındır. Xasiyyəti də elə onlar tərəfə oxşayır. Evdə Azərbaycan dili çox işlədir, ingilis dili. Azərbaycan dili təbii ki, bütün günü onlayıq. İngilisini təbii ki, həyat yoldaşımla indi ingilisini danışır, hər iki ildə. Müsahibə zamanı balaca Charlie'nin sərbəstliyi də gözümüzdən qaçmır. Çox belə açıqdır, görürsünüz kameradan heç çəkinmədi. Ancaq bir dəfə çoxdan çəkilmişdir, bu ikinci çəkilişdir, bundan heç çəkilməyib. Bəs görəsən, uşaqların tərbiyəsində hansı tərəfin qanunları əsas yer alır? Biz bərabər həyat yoldaşımla uşağın tərbiyəsi ilə, mən sənətdə olanda, konsertlərim və tədbirlərim olanda təbii ki, həyat yoldaşım çox mənə kömək edir. Balaca Charlie deyəsən, elə anasının sənətini davam etdirəcək. Musiqi çalan kimi artıq o musiqini başlayır təkrar eləməyə. Musiqi olan kimi xoşu gəlir, bax, qulaq asırıcı, görsünüz, musiqi arası gəlir, qulaq asırıcı və ora gedir. Deyərsiniz, sənətinizi davam eləsin. Təbii ki, istəyərdim. Onun istedadı varsa bu sənətə, çox istəyərdim. Adətən sənətçilər övladlarına zaman ayıra bilməməklərindən şikayətlənir. Bəs xalq artistinin necə ailəsində belə problem yaşanırmı? Çətindir, təbii ki, köməyim var, ancaq ki, çalışıram aləmdə uşaqlara, onların təhsilinə çox böyük diqqət ayırım, çox önəmlidir. Ananın diqqəti ayrıdır, təbii ki. Amma bunlar hamısı o demək deyil ki, xalq artisti başını ailəsinə qatıb, sənətini unudub. 28 noyabr, inşallah ilk dəfə Üzeyir bəyin Arşın Mallan operettasında Gülçöhrə obrazını ifa edəcəm. Bu mənim üçün ilk dəfə olacaq. İlk dəfə çox üzərində işləyirəm, çox gözəl bir obrazdır. Və bütün tamaşaçıları mənim noyabrın 28-i dəvət edirəm.